Bu mənzərə dəyişməz olaraq qalır. Ölkədə istismar müddətini başa vurmuş, lakin hələ də istifadədə olan avtomobillərin sayı hesabı yoxdur. Hətta bəzi avtomobillər yaşca məndən də böyüdü. İstehsalçı ölkələrdə bu modellər artıq klassik avtomobil kimi müzeydə saxlanılır. Bizdə isə tam əksinə, sovet maşınından dözümlüsü yoxdur şüarı ilə yola çıxdıq. Nə var köhnələrdə var deyib, 20-30 yaşlı avtomobilləri idarə edənlər həqiqətən mi onlara dözümlü olduğuna görə üstünlük verir? Yoxsa yeni avtomobil almağa imkanları çatmır? Bu maşınım 97-ci ildir. 27 yaşı var. Ona görə mən ayrı maşın ala bilmirəm. Pulum yoxdur, kasıbam. Bunu satam, ayrısını alam. İmkansızlıqdan, imkan olsun əlbəttə yeni yerlər, amma imkan yoxdur yeniləmək. Əlbəttə ki, bu ümumiyyətlə köhnə maşını sürməyənlərin çoxsu imkansızlıqdan sürür. Fakt budur ki, avtomobil bazarında köhnə maşınlara tələbat heç də az deyil. Köhnə maşını satırıq, elə köhnə maşınlara sat tələbat. 2001 maşınıdır, 18 minə deyirəm. Mən alverçiyəm, alıram, satıram, Nemes maşınları satıram, Opel satıram. Tələbat var, pis deyil. Çünki ucuz qiymət olduğu üçün, yəni müştərilərimiz alırlar. Yollarda sıxlıq, tıxac, ictimai nəqliyyatın işinin iflic olması vətəndaşlara hətta ili köhnə olan avtomobilləri, yəni kimin imkanı nəyə çatırsa onu almağa məcbur edir. Məqsəd A nöqtəsindən B nöqtəsinə imkan daxilində daha tez və rahat çatmaqdır.